Hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərimiz. Kürdaxanlı qəsəbəsinin girişində magistral yola yaxın Kupçalı 17 sotda 4 otaqlı tam təmirli həyət evimiz satışa çıxır. Çox gözəl yerdə yerləşir. Magistral yola yaxındır, kanalizasiya sistemində mərkəzidir. Qiyməti ucuzdur, demək olar ki, torpağın qiymətinə satışa çıxıb. Qiymətin əvvəlcədən qeyd edim, 125 min manatdır. Real alıcılara da endirim olunacaq. Hər kimə qismət olacaqsa Allah xeyrini versin. Sənədlər tam qaydasındadır. Həm torpağın, həm də evin kupçası var. Həyəti böyükdür. Həyətində bar verən meyvə ağacları da çoxdur. Qazı, suyu, işığı var və daimidir. Gördüyünüz bu sağ tərəfdə torpaq sahəsi də var, evin arxa hissəsində də var. Bütövlükdə 17 sotdur. Sağ tərəfdə yerləşən torpaq sahəsidir. Zəhmət olmasa videonun sonuna qədər izləyin. Bütün məlumatlar video daxilində qeyd edəcəm. Evin arxa hissəsində də torpaq sahəsi var. Ev də tam təmirlidir. Qiymətin bir daha qeyd edim, 125 min manatdır. Real alıcılara endirim olunacaq, sənədlər də tam qaydasındadır. Həm torpağın, həm də evin kupçası var. Evin arxa hissəsində yerləşən torpağını da təqdim edeyim. Qeyd etdiyim həmin bu hissədir. Daxil olaq evə. Evin qarşısında əvvəl gördüyünüz bu hissə santar qovşaq olub, sonradan evə köçürülüb. Kürsülüdür, qeyd etdiyim kimi tam təmirlidir. İstilik sistemi kombidir, aboyları vurulub. Dəhlizi, santral qovşağı istif oldu. Gördüyünüz bu isə dəhlizdir. Dəhlizin sonunda santral qovşaq yerləşir. Santral qovşağı. Mətbəxi də burada yerləşir. Satış zamanı mətbəx mebeli evdə qalacaq. Daxil olaq qonaq otağı və yataq otaqlarına. Əslində qonaq otağı ilə mətbəxi bir yerdə edə bilər. Gördüyünüz bu hissən kvadratı böyükdür, qonaq otağı da eləmək mümkündür. Otaqları çox böyükdür. Otaqların döşəməsinə laminat döşənilib. Bir daha qiymətini qeyd edim. 125 min manatdır, sənədlər tam qaydasındadır. Həm torpağın, həm də evin kupçası var. 17 sotdadır. Əlavə hər hansı bir sualınız olsa, videonun aşağı hissəsində əlaqə nömrəsi qeyd olunub. Əlaqə saxlaya bilərsiniz.